Əziz həmsam dostlar, bu güncə video izləyicilərə Free Firedə pinqi aşağı salmağı göstərəcəm və öyrədəcəm. İnşallah video xoşunuza gələr. Kanalı abunə olun və videoya like atın. Gəlin sizə keçək videomuza. Ha, və dostlar, birinci sıldan danışmaq istərdim. Yəqin ki, bu belə ən kömək edən sullardan biridir. A, demək, ki, internet provayderinizi dəyişin. Yəni ki, ağdan internetdə baxın, hansı internet sizə daha yaxındır və daha sürətli tarifləri var, yəni ki, münasib qiymətlərə seçisini və rəyləri də hərsin oxuyun ki, yəni ki, əmin olasınız ki, bu normal internetdir. Daha sonra provayderin nömrəsi ilə əlaqə saxlayırsınız və onlar isə hər şey başa salır və beləliklə də siz provider pininizi də aşağı sala bilərsiniz. İndi isə 82-ci suala görək nə var orada. A, dostlar, indi göstərdiyim üsul əvvəlki üsuldan daha asan və rahat olacaq. Deməli, nə edirik? A, gedirik bura və açırıq Wi-Fi yerini. Daha sonra basırıq burdan Wi-Fi köməkçisi dəvə burda seslə ekstremal rejimi basırıq buna və pso. İndi bu nə deməkdir dostlar? Sizə başa salım. Demək ki, indi internet internetdə olan bütün sürət yerəcəyiniz proqramda. Məsələn Free Firedirsə, Free Fire-ə gedəcək sürət, məsəl PUBG-də sizə PUBG-yə gedəcək sürət və sairə. Yəni bu bu da belə bir kömək eləyir, amma ki o biri usuldan daha effektiv deyil, ancaq ki kömək eləyir. Əsas odur, indi sizə keçirəcək o biri usul. Bəli dostlar, gəli çatıq axırıncı suala. Bu isə modəmə yaxın oynayın. Yəni ki, demək istəyirəm ki, burda modəmən çox da uzaqda oynamayın, çünki eləm adamlar var ki, zəif olduğundan interneti hər yerə paylaya bilmirlər və paylayırlar sadəcə indi zəif gələcək sürət ora. Məsələn, məndə hər dəfsə bir bağlı otaqda oynayanda ping 120-150 olur, amma ki, gəlib modəmə yaxınlığında oynayanda stabil 73 verir. Həmçinin məsəl həyətdə də oynayanda daha çox verir, ondan 150+ verir, amma ki, modəmə yaxınlığında a oynayanda stabil 73 olur. Ona görə də ki, sizdə də belə bir problem varsa, gerin yoxlayın, adamın yanında oynamağı və bəlkə də sizə də kömək edə bilər. Ta dostlar, gəldik çatdığı videonun axırına. Demək istərim ki, kanala abunə olun və videoya like atın. Əgər bu videoda 35 like yığsaq, mən çox sevinərəm və növbəti hile videosu ilə qarşınıza çıxacam. A, demək ki, bir daha hamınıza təşəkkür edirəm və videoya baxdığınız üçün. İnşallah növbəti videoda görüşərik. Sağ olun, salamat qalın.